Hər vaxtınız xeyir olsun yoldaşlar. Bildiyimiz kimi bugün Dövlət İmtahan Mərkəzi tərəfindən vergi orqanlarının işə qəbulu üzrə imtahan təşkil olunmuşdu və imtahanda dünya görüşü üzrə istifadə olunmuş sualların biri imtahan iştirakçılarının bir çoxunda mübahisə doğurmuşdu. Və mən də qərara gəldim ki, həmin sualı burada çəkim yerləşdirim və qaranlıq gələn hissəyə aydınlıq gətirim. Sualın şərti belədir. Yazır ki, 8 avqust 2025-ci il tarixində ABŞ, Azərbaycan və Ermənistan arasında imzalanan birgə bəyannaməyə əsasən Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası ilə birləşdirməyi nəzərdə tutan yol necə adlandırılır? Bir çoxları bu testin cavabını D bəndi götürüblər. Tramp götürüblər. Əslində yolun adı Tramp deyil. Ya Tramp yoludur, ya Tramp marşrutudur, yaxud da beynəlxalq sülh və rifah naminə Tramp marşrutu, yəni TRIP. Yəni rəsmi mənbələrdə də yolun adı A bəndə kimi qeyd olunub. Amma Trampı isə D bəndində çaşdırmaq üçün sadəcə Tramp yazıblar. Yəni yanına nə marşrut yazıblar, nə yol yazıblar. İkincisi də Tramp marşrutunda T hərfi böyük olmalı, digərləri kiçik olmalıdır. Və ona görə də D bəndini çaşdırmaq üçün belə qoyublar. Yəni D bəndini baş hərflərindən əmələ gələn mürəkkəb ixtisar kimi göstəriblər. Ona görə də bu sualda heç bir səhvlik yoxdur. Yəni yoldaşlar, bunu apellyasiyaya verməyə ehtiyac yoxdur.